Möhtərəm qardaşlar, həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm üzərimizdə olan haqlarından dilimizi daima Peyğəmbərə salavatla islatmamızdır. Paxıl, paxıl olmamaqdır. Daima Peyğəmbər sallallahu əleyhi və səlləm adı çəkildikdə, özümüz çəkdikdə və başqası çəkildikdə ona salavatda səhlənkarlıq etməməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, Tirmizdə gələn hədisdə, deyir, qiyamət günü mənə ən yaxın olan insan, mənə ən çox salavat gətirən insan olacaq. Başqa bir hədisdə, İmam Əhməd Müsnəd kitabında rivayət etdiyi və həmçinin Tirmizi, Peyğəmbər s.ə.v. deyir ki, Əl-bəxil mən zükirtu indəhu və ləm yusalli aleyhi. Deyir, paxıl bilirsiniz kimdir? Deyir, paxıl o kəsdir ki, onun yanında mən xatırlanam, mənə salavat gətirməyə. Möhtərəm qardaşlar, Peyğəmbər sallallahu əleyhi və səlləmə salavat gətirmək bizlərin hamısının üzərinə düşən haqqıdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.